dostlar. Bugün biz Şəki könüllüləri ilə bağlı sizlər üçün bir video çərx hazırlayacağıq. Mən Baxış Arunçaloğlu, Şəki Regional Asan Xidmət Mərkəzində könüllüyəm. Buradan seçən məqsədim şəxsi həyatımda və kariyeramda uğur qazanmaqdır ki, hansı ki Asan Xidmətə könüllü olduğum müddət ərzində Asan Xidmətin verdiyi töhfələrə görə öz kariyeramda və şəxsi həyatımda uğur qazanmağı düşündüm və hal-hazırda da həmən töhfələri yerlənirəm. Gün ərzində vətəndaşların qəbul işinin təşkilində sorğuları alırıq, ərizələrə yazırıq. Bir neçə layihəmiz var ki, mütəmadi olaraq onlarda iştirak edirik. Layihələrdən biri Əsgərə Məktub layihəsidir ki, aprel döyüşlərindən sonra yaranmış bir layihədir. Hansı ki, Asan Xidmət mərkəzlərinə üz tutan vətəndaşlardan mütəmadi olaraq əməkdaşlarımız tərəfindən, könüllülər tərəfindən əsgərlərimizə məktublar yazılır ki, bu məktublarda birbaşa cəbhədə olan əsgərlərimiz tərəfindən oxunur. Vətəndaşlarla əlaqə, həm də burada mən sizə dediyim kimi bir neçə layihələr var ki, onlar maarifləndirmə məqsədi daşıdığına görə həm maarifləndiririk, həm də ki, vətəndaşlarla ünsiyyətdə daha diqqətli oluruq. Gənclər öz arzusuna vaxtlarında könüllü fəaliyyəti ilə məşğul ola bilərlər ki, hansı ki bu fəaliyyət bunların həm özləri üçün, həm də şəxsi həyatları üçün də daha önəmlidir. Layihəniz maarifləndirici məqsəd daşıdığına görə yüksək qiymətləndirirəm. Hansı ki ola bilər ki, hər hansı bir gənclər ola bilər ki, Asan Xidmətdə könüllü haqqında məlumat yoxdur. Ancaq bu gündən sonra onların Asan Xidmətdə könüllü haqqında məlumatları oldu. Təşəkkürlər. Mən Hacı Səlmisiyyə Bölüstəm qızı. Artıq master iki pütləsi üzrə fəaliyyətimi başa vurduqdan sonra Asan Xidmətə olan həvəsimə görə master iki pütləsi üzrə vətəndaşların hüquqi təminat sektorunda fəaliyyət göstərdim. Mənim öz yaxın dostlarım var idi ki, öz ətraf çevrəmdə bu insanlar mənə Asan Xidmət haqqında məlumat verirdilər, Asan Xidmətə necə maraqlı layihələr olduğunu deyirdilər və mən onlardan həvəsə gəldim, Asan Xidmətə könüllü olmaq üçün müraciət elədim. Gün ərzində master bir pilləsi üzrə fəaliyyət göstərərkən vətəndaşları qəbul edirdik, onlara ərizələr yazırdıq, onlara öz işlərində köməklik göstərirdik və artıq master 2 pilləsi olaraq mən konstitusiyaya tanış olmuşam. Könüllü olaraq məqsədlərim, könüllü olaraq burada fəaliyyətə başladıqda kariyera qurmaq idi məqsədim və mən belə düşünürəm ki, iş təcrübəsi ilk öncə könüllükdən keçir, çünki hər biriniz burada könüllü olaraq işlərin hansı prosesdə getdiyini öyrənirik və kollektivdə işləməyi müəyyən qədər öyrənirik. Gənclərə sözlərim, onların hər birinə Asan Xidmətdə və yaxud hər hansı başqa bir yerdə könüllü olmağı tövsiyə görürəm. Çünki könüllü olmaq insanın özünü, şəxsi bacarıqlarını inkişaf etdirmək üçün çox möhtəşəm bir fürsətdir. Gör insanları, könüllük haqqında anlayışı olmayan insanları maarifləndirmək üçün çox gözəl bir layihədir və sizə çox təşəkkür edirik ki, belə bir layihə həyata keçirmisiniz. Mən Məmmədova Bilnurə, Şəki Regional Asan Xidmət Mərkəzindən master 1 könüllüsüyəm. Bilirik ki, Asan Xidmət Mərkəzimiz çox geniş miqyaslıdır və burada da gənc könüllülərin özlərinin gələcəkdə kariyera qurması üçün burada ilk uğurlu addımlarını ata bilərlər. Həmçinin də mən də burada ona görə iştirak edirəm. Bilirik ki, Asan Xidmət Mərkəzimizdə biz vətəndaşların qəbul işini təşkil sektorunda çalışırıq və gələn insanlara xidmət məqsədi ilə məsələn ərizələrinin yazılmasıdır, onlara sorğuda xidmətdən məmnun qalıb qalmamaqlarının məlumatlandırılmasıdır və digər işlərdə onlara yardımcı oluruq. Buradan da gənclərimizə tövsiyəm o olardı ki, gəlib bizim və yaxud ki, başqa bir layihələrə qoşula bilərlər, Asan könüllüsü ola bilərlər. Yəni, burada səmimi insanlarla ünsiyyət qura bilərlər, dünya görüşləri artır, ətrafları genişlənir. Artıq kompleksi olan insanlar bir zaman keçdikdən sonra cəmiyyət arasında rahatlıqla ünsiyyət qurub danışa bilirlər. Sizin layihədə bildiyiniz qədərilə maarifləndirmə məqsədi ilədir. Yəni, insanları məlumatlandırıb bu könüllü olmağa yardımcı olmaq məqsədidir. Salam, mən Rəsulova Aydan, Şəki Regional Asan Xidmətdə könüllü kimi fəaliyyət göstərirəm. Gün ərzində biz vətəndaşların qəbul işi sektorunda fəaliyyət göstəririk və burada sorğuların keçirilməsində, vətəndaşlarla bir yerdə ünsiyyətin aparılması və ərizələri yazırıq. Könüllü kimi özümü daha çox inkişaf etdirib və gələcək kariyeramda özümə daha faydalı bir yer tapmaq və işlə təmin olunmaq üçün, yəni bu könüllü fəaliyyətində fəaliyyət göstərir. Mən adətən boş zamanlarımı daha effektiv şəkildə dəyərləndirməyi sevdiyim üçün bura gələ buradakı təcrübəli şəxslərin təcrübələrindən faydalanıb özümü inkişaf etdirmək istədim.
Gənclərə tövsiyəm olardı ki, onlar da boş zamanlarını səmərəli keçirsinlər. Yəni, lazımsız argumentlərə aparıb vaxtlarını itirməkdənsə, belə faydalı işlərə daha çox qoşulub, özlərini inkişaf etdirsinlər. Biz Şəki Media və Play Media səhifələri olaraq sizlər üçün asan könüllülər haqda maraqlı və məlumatlandırıcı bir video çərx hazırlamağa çalışdıq. Bəyəndinizsə, videonu bəyənməyi unutmayın. Fikir və təkliflərinizi rəydə qeyd edin. Hələlik!